الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله. أما بعد، من الله تعالى حمد سنالارنا تعرفلارنا başlayıram. Biz Allah'ı lazımınca, layiqınca, haqqı ilə tərifləyə bilmərik. Allah Teala öz-özünü təriflədiyi kimidir. Necə ki Allah Rasulu sallallahu aleyhi və səlləm dualarında deyərdi ki, Lə nuhsi sənəən aleyk. Biz səni haqqı ilə lazımınca tərifləyə bilmərik. Əntə kəmə əsneyt alə nəfsik. Sən öz-özünü təriflədiyin kimisən. Yəni, keçmiş salih insanlar da danışıqlarını, söhbətlərini Allaha həmd ilə, təriflə başlayardılar. Yəni, Allah Teala bəxş elədiyi hər bir nimətə görə həmdə layiq olan odur. Allah Teala'nın bəxş elədiyi nimətlər olduqca çoxdur, saysız hesabsızdır. Necə ki Allah Teala buyurur: "Və mə bikum min ni'mətin fəmin Allah." Yəni sizə verilən hər bir nemət Allahdandır. "Və in təuddu ni'mətəllahi la tuhsuha." Əgər Allahın nemətlərini sayacaq olsanız, sayıb qurtara bilməzsiniz. Və bu nemətlərin içərisində də ən uca, ən əzəmətli nemət bilməliyik ki, hidayət nemətidir. İnsanın doğru yola müvəffəq olması, haqqı haqq olaraq görməsi və haqqa müvəffəq olmasıdır. Yəni, hidayət nədir? Hidayət insanın haqqı haqq olaraq görməsi və sonra onu yerinə yetirməyə müvəffəq olmasıdır və batili batil kimi görüb batildən çəkinməsidir. Yəni, hidayət budur. Və yaxud da deyilir ki, hidayət, yəni Allahın yardımıdır. Nə vaxt? Allahın yardımı insana yetişir, insan doğru yolda olur. İnsan xeyrə müvəffəq olur. Amma Allahın yardımı kəsildiyi zaman insan həlak olur, məhv olur. Və ona görə İbn-i Qeyyim Rahimullah deyərdir ki, müvəffəqiyyət, ona ərəbcə təvfiq deyilir. Təvfiq, yəni müvəffəqiyyət, Allah Teala'nın insanı nəfsi ilə tək başına buraxmamasıdır. Amma məhrumiyyət nədir? Məhrumiyyət isə Allah Teala'nın insanı öz nəfsi ilə tək başına buraxmasıdır. Nə vaxt ki, insan öz nəfsi ilə başlı başına qalır, onda insanın həlakı daha yaxınlaşır ona. Və hətta bunu yəni itaət əhli. Yəni bir var günah əhli, asi insanlar. Bir də var ibadət əhli, itaət əhli bunu öz üzərlərində hiss edirlər. Yəni nə vaxt ki, yəni Allah Teala'nın yardımı gəlir, İnsan xeyrə müvəffəq olur. Görürsən, insan yaxşı işlər haqqında düşünür və yaxşı işlər görür, yaxşı işlər haqqında danışır. Amma ona bax ki, məsələn, yardım kəsilir, fikirləri dəyişir, danışığı da dəyişir və əməlləri də. Və görürsən ki, məsələn, misal olaraq insan 10 dəqiqə yaxşı şeylər fikirləşirdi. Sonra 10 dəqiqə keçəndən sonra indi düşüncələri dəyişir. Axmaq-axmaq şeylər fikirləşir. Deməli, bu nədir? Nə vaxt ki, insana Allahın yardımı gəlir, insan xeyir içərisində olur. Yardım kəsilir, azır. Yəni, azmaq var tamamilə və bir də var yolun içərisində insanın azması. Və ona görə Peyğəmbər sallallahu aleyhi və səlləmin yəni dualarında keçərdi ki,
Ya hayyu ya kayyumu bi rahmetike estağiz. Ey diri olan, ey kayyum olan, senin rahmetinle senden isteyirəm. Aslih li şani kulle. Mənim bütün işlerimi səhvana sal. Və la təkilni ilə nəfsi tarfətə ayn. Yəni göz qırpımı qədər olsa belə məni nəfsimə buraxma. Göz qırpımı qədər. Yəni nə vaxt insan nəfsinə buraxılır, nəfsi ilə tək başına qalır, onda yəni insanın həm danışığı, fikirləri, həmçində əməlləri də dəyişir. Ona görə yəni sələflərin də yəni qorxusu ən əsas da elə buna görə idi. Və bilirdilər ki, hər bir dəyişiklik insanın qəlbinə əyriliyin düşməsi, zeyğin düşməsi hər bir an ola bilər. Ona görə qorxurdular, narahat idilər. Amma insan bu barədə cahil olanda elə gəlir ki, yəni hər şey tamamdır, problem yoxdur. Ona görə insanın deyir, elm dairəsi artdıqca cəhalət dairəsi də artır. Yəni insanın elmi, mən bu sözün mənası nədir? Yəni insanın deyir, elmi artdıqca və bir o qədər də bilir ki, heç nə bilmir. Yəni nə qədər mühüm məsələlər var insan onları bilərək, yəni onun üzərində çalışmalıdır və öz nəfsinə qarşı vuruşmalıdır və o zeyğin əyriliyin düşməsindən qorxmalıdır. Və hətta alimlər yəni misal olaraq gətirir ki, Əli İmran surəsində, Əli İmran surəsi 7-ci ayənin axırlarında keçir ki, وَالرَّاسِخُونَ فِي الْعِلْمِ Yəni, elmdə möhkəm olanlar. Rasix kimlərdir? Rasix elmdə dərinə gedənlər, möhkəm olanlar. Deyirlər ki, اَمَنَّا بِهِ كُلُّ مِنْ عِنْدِ رَبِّنَا Yəni, biz bunlara iman gətirdik, Allahın ayələrinə, hamısına. Bunlar hamısı Rəbbimiz tərəfindəndir. وَمَا يَتَذَكَّرُ إِلَّا قُلُ الْأَلْبَابِ Yalnız ağıl sahibləri ibrət alar. Və sonra onların duası gəlir. Məşhur dua var. رَبَّنَا لَا تُزِغْ قُلُوبَنَا بَعْدَ اِذْ هَدَيْتَنَا وَهَبْ لَنَا مِنْ لَدُنْكَ رَحْمَا اِنَّكَ أَنْتَ الْوَهَّابِ Ey Rəbbimiz, bizi doğru yola yönətdikdən sonra qəlbimizə əyrilik saldı. Zeyx əyrilik, yəni haqdan insanın meyl etməsinə, sapmasına zeyx deyilir. Lə tuziğ qulubənə Qəlbimizə əyrilik salma. Bizi hidayət etdikdən sonra, doğru yol göstərdikdən sonra, müvəffəq etdikdən sonra Və həb lənə min lədunkə rəhmə Və öz dərgahından bizə rəhmət bəxş elə İnnəkə əntəl vəhhab Həqiqətən sən vəhhabsan. Əvəzsiz bəxş edənsən. Yəni, buradakı fayda nədir? Deyir, baxın, deyir, bu kimin duasıdır? Bu, rasixlərin duasıdır. Yəni, elmdə möhkəm olanlar. Yəni, sadəcə sıravi alimlər yox və alimlərin içərisində də rasixlər, elmdə dərinə gedənlər, möhkəm olanlar deyirlər ki, Rabbənə lə tuziq qulubənə. Ey Rəbbimiz, bizim qəlbimizə əyrilik salma. İndi görün, deyir, əgər elmdə möhkəm olanlar bu duanı edirsə, burada bizim belə duaya nə qədər ehtiyacımız var? Yəni, insan belə şeylər işitdiyi zaman, əgər alimlər, Allahı tanıyan insanlar, yəni o cür narahat olurlarsa, yəni bu onu bildirir ki, biz daha çox narahat olmalı. Çünki belə baxanda kim daha çox əyriliyə düşür? Yəni, insan nədən, nə ilə daha çox qorunur? Elmlə, elmi? Yəni, bunlarda qorunma vasitəsi daha çoxdur. Elmdə möhkəm olanlar. Elm var, hətta daha çox qoruna bilərlər. Amma bununla yanaşı onlar qorxurlarsa. Əgər bizdə heç o da yoxdursa, nəyə arxan olmalıyıq? Və həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin dualarında keçərdir ki, Allahümə yə müqallibəl qulub, səbbit qalbi alə dinik.
Yəni, ey qəlbləri çevirən, qəlbimi dinində sabit eylə. Ey qəlbləri çevirən, qəlbimi dinində sabit eylə. Və bunu eşidəndə zövcələrindən biri, Ümmü Sələmə radiyallahu anhə deyir ki, Ya Rasulallah, yəni bu duanı sən çoxaltmısan. Əvə innəl qulub ilə tətəqəllə, məyər qəlblər də çevrilirmi? Və deyir ki, innəl qulub beynə usbu'ayni min asabiyyər rəhmən, qəlblər Allahın barmaqlarından iki barmağı arasındadır. İnşəə əqamə, istəsə onu düz saxlayır, və inşəə əzəğə, burada da zeyx söz keçir, istəsə onu haqdan saptırır. Deməli, qəlbləri saxlayan Allah Teala-dirsə, ən birinci, onun sabitliyini ondan, əlində olandan istəməliyik. Yəni, insan daima yalvarmalı, daima Allah Teala-dən sabitlik, hidayət üzərində sabit qalmağı istəməlidir. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm gecə namazına qalxdığı zaman dua edərdi. Namazın da soruşulur ki, Ayşə radiyallahu anhədən yəni istiftəh duasını olaraq hansı duanı edərdi? Və deyir ki, bu duanı edərdi ki, Allahümə Rabbə Cibrailə və Mikailə və İsrafil. Allahım Cəbrailin, Mikailin, İsrafilin Rəbbi, Fatirəs səməvati vəl ard, göyləri və yeri yaradan, aliməl qeybi və şəhədə, qeybi və aşkəri bilən, əntə təhkumu beynə ibadikə fīmə kənu fīhi yəxtəlifun, sən qullarının, bəndələrinin arasında onların ixtilaf etdiyi məsələlərdə hökum verirsən. İhdini liməxtulifə fihi minəl haqqı biiznik. Və o ixtilaf olan məsələlərdə öz izninlə məni doğru olana hidayət et. İnnəkə təhdi mən təşəu ilə sıratın müstəqim və sən istədiyin doğru yola hidayət edirsən, yönəldirsən. Yəni, baxın, deyə Allah Rasulü sallallahu aleyhi və səlləm Quranda onun haqqında Allah-u Teala buyurur ki, Fətəvəkkəl ələlləh, sən Allaha təvəkkül et, İnnəkə ələl haqqil mubin. Həqiqətən sən açıq aydın haqq üzərindəsən. Sən həqiqətən açıq aydın haqq üzərindəsən. Yəni, bu cür Allah-u Teala'nın şahidliyi ilə yanaşı, açıq aydın haqq üzərində olmağı ilə yanaşı, nə deyirdi ki, məni hidayət elə. İxtilaf olan məsələlərdə doğru olana yönəlt hidayət elə. Deməli, insanın yəni, müvəffəq olması üçün işlərdə doğru olana ən əsas duadır. Allah-u Teala yalvarmasıdır. Hətta Süfyan-ı Səvr Rəhimullah deyərdi ki, möminin bu dünyadakı halı dənizdə, suyun üzərində taxtanın üstündə duran insanın halı kimi olmalıdır. Dalğalı dəniz, taxta, qayıqda yox, sadəcə bir taxtadır. Üstündə duran insan nə deyir? Allahümə səllim, yəni sahilə, quruya çıxana kimi Allahım sən salamat saxla, Allahım sən qoru, Allahım sən salamat saxla. Yəni, o quruya çıxana qədər yəni arxayınçılıq yoxdur. Yəni, möminin dediyi dünyadakı halı belə olmalıdır. Yəni, sən salamat saxla, sən qoru, sən hidayət üzərində sabit eylə. Və ona görə onlar bilirdilər bunu, nə qədər mühüm olduğunu və hər bir an yəni, hidayət insandan yəni, alına bilər. Bəzən ola bilər ki, insanın bir kəlməsinə görə, necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm səhih hədisdə buyurur ki, İnnə rəculə ləyətəkəlləmü bil kəlimə. Bir kişi bir söz danışar, Allahın qəzəbinə gələn, lə yulqi ləhə bələ və ona fikir verməz. Yəni, o sözün o qədər Allahı qəzəbləndirdiyini bilməz və onun səbəbi ilə məşriqlə məğrib arası qədər cəhənnəmə yuvarlanır. Allah qorusun. Deməli, insanın yəni hidayətinin də
alınmasında səbəb, yəni insan özü bəzən də fikir vermir, məhəl qoymur. Özünün əməlləri ola bilər, danışıqları ola bilər. Necə ki Allah Taala Saf surəsində buyurur: "Fələm məzəğu əzəğəllah qulubəhum." Nə vaxt deyir onlar haqqdan meyl etdilər, onda Allah Taala onların qəlbini haqqdan döndərdi. Yəni Allah Taala durduğu yeri döndərmir. Deməli dönməsinə səbəb nə oldu? İnsan özü. Deməli insan özü zəğ, yenə burada hansı söz keçir? Zəğ sözü. Fələmmə zəğu əzəğəllah qulubu. Nə vaxt ki onlar haqqdan meyl etdilər, onda Allah Taala qəlbini, onların qəlbini haqqdan döndərdi. Və digər ayədə buyurur ki: "Vallahu arkasahum bima kasabu." Onlar qazandıqları günahlara görə Allah Taala onları təpəsi aşağı çevirdi. Yəni əvvəlki vəziyyətinə qaytardı. Deməli qayıtmasına yenə səbəb nə oldu? Yenə insanların özlərinin qazandığı günahlar. Və həmçinin danışıq barəsində də Allah Taala yenə Quranda buyurur ki: "Vallahu la yahdil qawmaz zalimin." Digər ayədə: "İnnallaha la yahdil qawmaz zalimin." Allah Taala zalım qəvmləri hidayət etməz. Allah Taala zalımları hidayət etməz. Yəni insanın zülmünə görə, danışıqdır, əməldir. Nə qədər zülmü çox olarsa, Allah haqqında zülmü ola bilər özünə və həmçinin başqalarına zülmü. Nə qədər insan zülm edərsə, yalan danışarsa, ittiham edərsə və digər zülmlər olarsa və insanın zülmünə görə onun hidayətindən alınır. Sözsüz ki, hər bir insanda ola bilər, amma fərq odur ki, insanın biləndən sonra yenə davamlı şəkildə zülm etməsidir. Və davamlı şəkildə olanda da artıq hidayət alınır. Hidayət də nə idi? Haqqı haqq olaraq görmək və müvəffəq olmaq. Haqqa müvəffəq olmaq. Batili batil kimi görüb batildən çəkinmək. Yəni artıq insan zülm etdiyinə görə və hidayət alınır. Yəni haqqı haqq olaraq görmür. Haqqı batil görür. Batili nə görür? Haqq görür. Tövhidi şirk görür. Şirki tövhid görür. Sünnəni bidət, bidəti sünnət görür. Yəni bu elə belə deyil. Yəni bu insana üz verən bəlalardan biridir. Ən böyük müsibət insanın haqqı görə bilməməsidir və başa düşə bilməməsidir. Ona görə alimlər buyurur ki, Quran və sünnəni başa düşməmək özü özlüyündə müsibət sayılır. Elə müsibətlərin ən böyüyü elə Quran və sünnəni oxuduğu zaman anlamamasıdır, başa düşməməsidir. Və başa düşməmək müsibətdirsə, yəni müsibəti aradan qaldıran istiğfardır, tövbədir. Necə ki Əli radiyallahu anh buyurur: "Mə nəzələ bəlaun illə bizəmb və mə rufiə illə bitövbə." İnsana üz verən bəla, müsibət onun günahına görə üz verir, yalnız tövbə ilə qaldırılır. Yəni, elə bir bəla, müsibət yoxdur ki, o günaha görə enməsin. Amma qaldırılması isə tövbəyə görədir. Tövbə ilə qaldırılır. Əgər belə şeylər insan artıq görürsə, qarşılaşırsa və üzərinə düşən yenə çoxlu tövbə etməsidir. Yəni, insanın halının dəyişməsi boş yerə deyil. O, ümumən günahlara görədir. Necə ki, Allah Taala Ra'd surəsi 11-ci ayədə buyurur: "İnna Allaha la yughayyiru ma bi qawmin hatta yughayyiru ma bi anfusihim." Allah Taala bir qəvmin halını dəyişməz. Allah Taala bir qəvmin halını dəyişməz, onlar öz nəfslərində dəyişiklik etmədikcə. Allah Taala bir qəvmin halını dəyişməz, onlar öz nəfslərində dəyişiklik etmədikcə. Deməli, insanın halının yaxşıdan pisə və yaxud da pisdən yaxşıya doğru dəyişməsi onun
öz nəfsində, özündə etdiyi dəyişikliklərinə görədir. Əgər insan hidayətə gəldikdən sonra özü pisliyə doğru dəyişikliklər özündə edirsə, iman da dəyişir, hal da dəyişir, iman da azalır. Və buna görə də insan özü də bunu yoxlaya bilər, keçmiş günlərini, tarixi səhifələyə bilər və görər ki, nə vaxt o imanın ləzzətini, şirinliyini alırdı və xatırlayacaq ki, o vaxtı, yəni hara getsə çalışırdı ki, orada Allah Teala zikr olunsun, fayda versin və yaxud da faydalansın. Amma müəyyən günlərdən, aylardan, illərdən sonra insan yenə eyni dostlar, tanışlarla bir araya gəlir. Yəni orada artıq Allah Teala, yəni zikr olunması əvəzinə başqaları zikr olunur. Amma dəyişən kim oldu? Dəyişən bizim özümüz. Yəni biz özümüz dəyişdiyimizə görə hal da avtomatik dəyişir. Yəni bunu başqa yerdə, qonşularda axtarmağa ehtiyac yoxdur. Ona görə insan yəni nə baş verirsə, yəni onu özündə axtarmalıdır ki, necə oldu ki, bu belə yarandı. Deməli dəyişikliyi insan özü edir. Əgər yenə qayıdarsa, yaxşıya doğru qayıdarsa, yenə Allah Teala onun halını dəyişər, yəni yaxşıya doğru dəyişər. Yəni nemətlər şükr olunmayanda, düzgün qarşılanmayanda aradan qalxır. Və nemətlərin də ən böyük hidayətdir. Ən əzəmətli nemət hidayət nemətidir. وَيَتَعَذَّنَ رَبُّكُمْ لَاِنْ شَكَرْتُمْ لَاَزِيدَنَّكُمْ Rəbbiniz buyurdu ki, əgər siz şükr etsəniz, mən sizə olan nimətimi artırıram. وَلَاِنْ كَفَرْتُمْ اِنَّ عَذَابِ لَشَدِيدٍ Əgər küfr etsəniz, əzabın bir o qədər şiddətlidir. Yəni, Allah Teala'nın bizə bəxş elədiyi nimətlərə qarşı üzərimizə düşən vacib onun şükürlə qarşılanmasıdır. Əgər şükürlə qarşılanarsa, Allah Teala o niməti davamlı edir, bərəkətli edir. Yox, əgər verilən nimət, bəxş olunan nimət şükürlə qarşılanmadısa, aradan qalxır. Və onun xeyri də, bərəkəti də aradan qalxır. Demə, əgər digər nimətlər aradan qalxırsa, yəni insan elə bilməsin ki, artıq mən bu yola gəlmişəmsə, yəni ölənə qədər belə olacaq. Yəni insan onu dəyərləndirmədisə və bunu qorumaq üçün çalışmadısa, Yəni, mümkün deyil, o elə belə qalmır. Ona görə Allah Teala Quranda buyurur ki, وَاسْتَمْسِكْ بِلَّذِي اُوحِيَ اِلَيْكِ Sənə olunan vəhidən möhkəm yapış. Yəni, ərəb dində belə qayda vardır ki, sözdə hərflərin çox olması onun mənasını qüvvətləndirir. Ərəb dində tutmaq, yapışma əmsəkə, lügətdə belədir. Əmsəkə var. Amma var da vəstəmsək və orada əlavə hərflər də var. O da eyni mənadadır, amma mənanı gücləndirir. Yəni, vəstəmsək billədi uhiyyə iləyik. Yəni, sənə olunan vəhidən möhkəm yapış. Yəni, insan yəni, hidayətə gələn gündən bundan azı dişlərindən möhkəm tutmalıdır ki, yəni, onu qorunub saxlanması üçün. Sözsüz ki, insanlar hidayətə gəlir. Hidayətə gəlir, insanlar müxtəlifdir. Eləsi var, hidayətə gələn kimi bu yolu tərk edir. Eləsi də var, bu yolu yarıya qədər davam etdirir və sonra tərk edir. Və eləsi də vardır ki, yəni bu yolda çirmələnir, çalışır və sona qədər Allahın rızasını qazanına qədər bu yolda çalışır. Yəni Allah Teala hər birimizi bu yolu sona qədər davam etdirənlərdən etsin. Və həmçinin insanlar da var ki, biz də gəlirik hidayətə, başqalar da gəlir. Amma bəzən başqaları yəni ötüb keçir. Yəni insan çalışmalıdır ki, bu hidayət karvanının sonunda yox, yəni önündə gedənlərdən olsun. Yəni yarışmaq, çalışmaq, ötüşmək bu kimi işlərdə bəyənilən bir əməl sayılır. Amma dünyavi işlərdə yarışma yaxşı sayılmır. Ona görə Allah Teala buyurur, وَفِي ذَٰلِكَ فَلْيَتَنَافَسِ الْمُتَنَافِسُونَ Qoyun, ötüşənlər bu işlərdə ötüşsünlər. Dini işlərdə, ahirətə aparan yolda Allah Teala ötüşməyi, yarışmağı əmr edir. وَسَارِعُوا
ila mağfiratin min rabbikum ve cennet. Rəbbinizin məğfirətinə və cənnətə tələsin. Deməli, ahirət məsələlərində Allah Teala nə buyurur? Yarışmağı. Amma dünya məsələlərində isə Allah Teala nə buyurur? Mülk surəsində. Ahirət məsələlərində yarışmağı. Amma dünya məsələlərində və buyurur ki, فَمْشُوا فِي مَنَاكِبِهَا Yer üzərində olanları sizin üçün yaradan odur və orada olan ruzidən yeyin və onun qoynunda gəzin yerin üzərində. Yəni, ruzi axtarmaq üçün فَمْشُوا ərəbində məşə yeriməkdir. Demədi, qaçın, tələsin və dünyavi işlərdə فَمْشُوا فِي مَنَاكِبِهَا onun qoynunda yeriyin. Amma ahirət məsələlərində isə yarışın, ötüşün və qabaqlayın. Bu yaxşıdır. Yəni, ötüşənlər bu işlərdə ötüşsünlər. Necə ki, Həsən Basri Rəhməhullah buyurur ki, əgər görsən ki, kimsə səni dini işlərdə ötür, onu qabaqlamağa çalış. Həsəd olmadan. Amma kim ki, səndən dünyavi işlərdə ötüşür, ona məhəl qoyma. Ona məhəl qoyma, fikir vermə. Gedə geçsin. Və ona görə, yəni insan nə qədər yəni çalışarsa və bu yolda sadiq olarsa və çalışdığına görə və sadiqliyinə görə Allah Teala müvəffəq edir. Amma nə vaxt ki, insan çalışmır, biganə yanaşır, onda insana tənbəllik üz verir, Allah qorusun. Hatta İbn-i Hüseymin Rahimullah buyurur ki, əgər İbadətlərdə səndə tənbəllik yaranıbsa, qorx ki, yəni o ayələr sənə aid olmuş olsun. Çünki Allah Teala buyurur Tövbə surəsində, وَلَوْ أَرَادُ الْخُرُوجَ لَأَعَدُّوا لَهُ عُدَّةً وَلَكِنْ كَرِهَ اللَّهُمْ بِعَاثَهُمْ فَثَبَّطَهُمْ وَقِيلَ قُعُدُوا مَعَ الْقَاعِدِينَ Əgər onlar həqiqətən döyüşə çıxmaq istəsəydilər, onun hazırlığını görərdilər. Lakin onların hərəkəti Allaha xoş gəlmədi, onlara tənbəllik verdi. Və onlara deyildi ki, oturanlarla birgə oturun. Yəni, İbn-i Hüseymin Rahimullah deyir ki, yəni, bu tək döyüşə aid deyil, bütün xeyr əmələrə aiddir. Yəni, artıq insana tənbəllik veriləndə də yəni, etmək istəyir, edə bilmir. Yəni, qorx ki, əgər alınmırsa o xeyir əməl səndə, ibadətlər, yəni sənin bir hərəkətin Allaha xoş gəlmədiyi üçün sənə tənbəllik vermiş olsun. Deməli, insana o üz verən tənbəllik də elə boş yerdən gəlmir. Deməli, əgər insan həqiqətən bir xeyir əməli əldə etmək istəyirsə, onun öz hazırlığını görməli, onun üçün çalışmalı. Əgər düzgün çalışarsa, düzgün addımlar atarsa, yəni Allah Teala şakurdur. Şakur nə deməkdir? İnsanın balaca etdiyi bir əməli böyük şəkildə qarşılayandır. Mümkün deyil ki, insan düzgün addım atsın, Allah Teala onu qabul etməsin, onu yönətməsin. Ona görə İbn Teymiyyə rahimehullah deyərdi ki, əgər insan başqa şeylərdən çevrilərək bütövlüyü ilə Allaha yönələrsə, mümkün deyil ki, Allah onu qəbul etməsin. Deməli, alınmırsa problem insanın özünün yönəlməsindədir. Və həmçinin başqa bir sözü var. Deyir ki, əgər sən bir əməldə, bir ibadətdə onun ləzzətini, onun şirinliyini tapmadınsa, onu ittiham elə, əməlini ittiham elə, nəfsini ittiham elə, فَإِنَّ رَبَّ شَكُرُ Çünki deyir, Allah şəkurdur. Çünki Rəbb şəkurdur. Yəni, onun qarşılığı mütləq verməlidir. İbadət düzgün olundursa, insan o ibadətin şirinliyini, ləzzətini almalıdır. Almırsa, ibadətin özündə, əməlin özündə problem var.
Allah Teala buyuruyor. مَا يَفْعَلُ اللّٰهُ بِعَذَابِكُمْ اِنْ شَكَرْتُمْ وَآمَنْتُمْ وَكَانَ اللّٰهُ شَاكِرًا عَل۪يمًا. Yani Allah Teala'nın size əzab verməsi nəyinə lazımdır? Əgər siz şükretsəniz və iman gətirsəniz, sizə əzab verməsi nəyinə lazımdır? Allah Teala özü şakirdir. Özü hər şeyi biləndir. Yəni, insanın etdiyi əməlləri, əgər düzgün olarsa, balaca da olsa, onu böyük şəkildə qabul edir. Yəni, Allah Teala'nın şakir olması, şükredən olması nə deməkdir? Yəni, insanın etdiyi balaca, kiçik bir əməli böyüdərək qabul etməsi. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, sizdən biri bir sədəqə verdiyi zaman Allah Teala onu böyüdür, bəsləyir. Necə ki, sizdən biri dəvənin balasını bəsləyərək böyütdüyü kimi. Allah Teala o sədəqəni böyüdür, dağ qədər etdikdən sonra qabul edir. Və ona görə biz əgər dəlillərə baxsaq, Quran ayələrinə və hədislərə baxsaq, hər hansı bir yaxşı əməlin mükafatı ən azı 10 mislində verilir. Ən azı 10 mislindən 700 və daha artığı qədər verilir. Yəni, artıq ondan yuxarı 100, 200, 300, 400, yəni bu qayıdır insanın ixlasına, onda olan səmimiyyətə qayıdır. Amma günahlara gəldikdə isə mislində verilir. Yəni, bu cür, baxın, bu cür mükafatlarla yanaşı, bir həsənətin, bir yaxşı əməlin həsənəti, mükafatı ən azı 10 misli verilirsə, 700 və daha artığı qədər və günah isə yalnız mislində verilirsə, birdən artıq verilmirsə, bununla yanaşı deyə insan azırsa, özünü qınasın. Özünü qınasın. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, İnni taraktukum aləl məhəccətil beyda. Mən sizi ah, ah, bax, aydın bir yolun üzərində buraxıb gedirəm. Leyluha kənəhəriha. Elə bir yoldur ki, onun gecəsi də gündüz kimi aydındır. Yəni, qaranlıq yoxdur. Ola bilər, zülmət qaranlıq olsun, insan trastdan kənara çıxsın. Yəni, bunda bir eyib yoxdur. Amma bu yol isə elə bir yoldur ki, gecəsi də aydındır. Yəni, açıq, aydın yoldan insan azırsa, nə buyurur? Fələ yəziğu ənhə illə həlik. Yəni, həlak olandan başqası azmaz. Deməli, azırsa, yoldan çıxırsa, bu cür açıq, aydın yoldan və bu cür savablarla yanaşı və günah da isə mislində verilir, artıq verilmir cəzası və bununla yanaşı azırsa, yəni artıq həlak olan sayılır, yəni özünü qınasın və ilahi hədisin sonunda da Allah Teala buyurur ki, İnnəmə hiyə əməlikum, bu sizin əməllərinizdir. Uhsihə ləkum, o əməlləri sizin üçün sayıram və tam şəkildə onlar veriləcəkdir. Fəmən vəcədə xeyran fəliyəhmədillə. Kim qiyamət günü əməl dəftərində xeyir görərsə, yaxşı işlər görərsə əməl dəftərində, onu sevindirəcək bir şeylər görərsə, Allah həmd eləsin. Yəni, bilsin ki, onun xeyrə müvəffəq olması Allahın yardımı sayəsindədir. وَمَنْ وَجَدَ غَيْرَ ذَٰلِكَ فَلَا يَلُومَنَّ اِلَّا نَفْسَهُ Kim bundan başqasını görərsə əməl dəftərində, yalnız özünü qınasın. Yəni, əgər insan yönəlirsə, yəni müvəffəq edən Allah Teala-dır. Yəni, addım atmaq bizim tərəfimizdəndir, yardım isə Allah Teala tərəfindən. Bəzən yəni, biz istəyirik ki, heç addım atmadan yardım gəlsin. Yəni, Allah Teala istəyir, qulu addım atsın, yönəlsin və yönəldisə, necə ki, o ilahi hədisdə də gəlir ki, yəni, bu da dəlildir ki, Mən təqarrabə iləyə şibran təqarrabdu iləyi zira. Kim mənə tərəf bir qarış yaxınlaşarsa, ha, mən ona tərəf bir dirsək yaxınlaşaram. Kürə gəlmədi, qarışa qarış gəlmədi. Kim bir dirsək yaxınlaşarsa, bir qolaj yaxınlaşaram. Və mən ətəni yəmişi, ətəytü harvələ. Kim mənə tərəf yeriyərək gələrsə, mən ona tərəf qaçarıq gələrəm. Deməli, bu da dəlildir ki, Allah Teala'nın şakur olmasına. Yəni, insan balaca addım atdısa, Allah Teala ondan daha çox ona yaxınlaşır, onu xeyrə müvəffəq edir, pis işlərdən uzaq tutur. Əgər alınmırsa, deməli, bizim
Attığımız addımlarda qəlbimizdə problem var. Yəni düzgünlük yoxdur, sadiqlik yoxdur. Əgər insan sadiq olarsa, Allah da onunla sadiq olar. Necə ki, Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Ustuq illəhə yastuqqa. Sən Allahla sadiq ol ki, Allah da səndən sadiq olsun. Və bununla yanaşı yenə bilməliyik ki, bu da mühüm məsələdir. Yəni bizim müvəffəq olduğumuz hər bir xeyir, əməl olsun, elm olsun, hidayət olsun, bu Allahın yardımı iladır. Yəni bunu dərk eləməliyik. Yəni kimsə düşünməsin ki, yəni öz ağıllı olduğu üçün, onun hünərinə görə sözsüz səbəblər var, amma yenə müvəffəq edən Allahu Taala-dır. Necə ki Allah Taala buyurur: "Velakinna Allah habbebe ileykumul imana ve zeyyenehu fi kulubikum." İmanı sizə sizin qəlbinizdə sevdirən, imanı sevdirən və qəlbinizdə imanı bəzəyən odur. "Ve karraha ileykumul kufra vel fusuqa vel isyan." Küfrü, fasikliyi və asiliyi sizə pis göstərən odur. "Fadlan minallahi ve ni'me." Ulaykum raşidun, raşidlər onlardır, doğru yolda olanlar. "Fadlan minallahi ve ni'me." Və bu da Allahın lütfü və nimətidir. Yəni sənin imanı sevməyin, imanın qəlbində bəzənməsi, küfrü, fasiliyi, asiliyi pis görməyin, onlara nifrət etməyin Allahın nimətidir. Allah Taalənin yardımıdır. Yəni sənin öz hünərinə, mənim və yaxud digərlərinin hünərinə görə deyil. Ona görə insan bunu anladığı zaman daha da xeyrə müvəffəq olmasına səbəb olur. Amma bunları anlamasa, onu düşünərsə ki, mən ağıllı olduğum üçün, daha elmli olduğum üçün bunları belə edirəm, artıq onda insanın həlakı yaxınlaşır. Və həmçin digər ayədə Nur surəsində Allah Teala buyurur: "Ya eyyuhəllədinə əmənu lə tettəbi'u xutuvati şeytan." Ey iman gətirənlər, siz şeytanın addımlarına tabi olmayın. O, fühuş və çirkin işləri əmr edir. Şeytan insanı nəyə əmr edir? Fühuş və çirkin işləri əmr edir. "Vələu lə fədlullahi aleykum və rəhmətuhu mə zəkkə minkum əhədən." Əgər Allahın sizə bir lütfü olmasaydı, sizdən heç kəs heç vaxt təmizə çıxmazdı. Və Allahın lütfü olmasaydı, sizdən heç biriniz və heç vaxt təmizlənməzdiniz. "Vələkin Allah yüzəkki mən yeşə." Lakin Allahdır insanı təmizləyən, günahlardan qoruyan, yaxşı işlərə müvəffəq edən, bu baxımdan təmizləyən kimi Allah Taalədir. Və ona görə Allah Taalə digər tərəfdən, yəni insanın özünü təmizə çıxarmasını məzəmmət eləmişdir. "Fələ tüzəqqü ənfusəkum." Özünüzü təmizə çıxartmayın. "Huvə ələmü mən ittəqa." O daha yaxşı bilir kimdir təqvalı. Yəni kimin təqvalı olduğunu, Allahdan daha çox qorxduğunu o daha yaxşı bilir. Yəni özünüzü təmizə çıxartmayın. "Mən beləyəm, mən beləyəm" deyə insan özünü təmizə çıxartmamalıdır. Yəni təmizləyən Allahdır. Ana Allahın lütfü, yardımı olmasa, yəni bilməlidir ki, namaz qılanı, namaz qılan edən Allah Taalədir. Oruç tutanı, oruç tutan edən Allah Taalədir. Bütün xeyirlər, İbn-i Qeym Rahimullah bunlar bir-bir gətirir ki, yəni bunların hər biri Allahın yardımı ilə. Əgər Allahın yardımı olmasa insan heç oturduğu yerindən qalxa bilməz. O ibadəti yerinə yetirə bilməz. Hətta biz əzan oxunduğu zaman əzan sözləri təkrarlanır və "Həyyə aləssaləh, həyyə aləlfələh" deyildiyi zaman nə deyirik? "Lə həvlə və lə quvvətə illə billah." Yəni güc və quvvət Allahdandır və yaxud da ikinci mənası odur ki, həvl təhəvvül, yəni insanın bir haldan başqa hala keçməsi. O Allahın yardımı iladır. İllə billah. Yəni insanın bilməlidir ki, oturub səhvdə əzan verilir, iqamı verilir və deyir ki, "Lə həvlə və lə quvvətə illə billah." Yəni güc və quvvət yalnız Allahdandır. Mənim bir haldan başqa hala keçməyim, oturduğum yerdən qalxmağım, rükü etməyim, səcdə etməyim bu Allahın yardımı iladır. Yəni Allahın yardımı olmasa mən ayağa da qalxa bilmərəm. O rükunu da edə bilmərəm, səcdəni də edə bilmərəm. Ona görə alimlər buyurur ki, əzan oxunduğu zaman
bu sözlərə çatdığı zaman hey aləssala hey aləfəla insan la havla və la quvvətə illə billah sözünü mənasını dərk edərsə nəfsinin təmizlənməsi üçün ən böyük səbəblərdən olar. Yəni insanın nəfsini təmizləyən ən böyük səbəblərdən biri bu sözləri, yəni dərk edərək deməsidir. Anlayaraq la havla və la quvvətə illə billah. Yəni Allahın yardımı olmasa mən heç yerimdən qalxa bilmərəm. O rükunu, səcdəni edə bilmərəm. Ona görə bu məsələlər mühümdür anlaması. Həqiqətən insan o qəlbində tutduğu mənalara görə bəzən bir çox əməllərdən daha çox savab qazanmasına səbəb olur. Necə ki, İsrailiyyətdə gələn bir rəvayətdir. Allah Teala Davud Aleyhisselama deyir ki, mənə şükr elə. Mənə şükr elə. Və Davud Aleyhisselam deyir ki, ya Rab, mən sənə necə şükr edim ki, mənim sənə şükr etməyim özü nemətdir. Onda Allah Teala Davud Aleyhisselamı Abdən Şəkur adlandırır. Şükr edən bəndə adlandırır. Ya burada nə oldu ki? Yəni bunu dediyinə görə Allah Teala nə adlandırır onu? Şükr edən bəndə, yəni ən yüksək zirvədir. Şükr edən bəndə zirvəsi. Abdən Şəkura. Allah Teala bilir ki, وَقَلِيلٌ مِنْ عِبَادِيَ الشَّكُرُ Mənim şükr edən bəndələrim azdır. Yəni baxın burada yəni məna nədir? Belə bana zahirən böyük bir şey görmədi, amma yəni etirafıdır ki, mənə şükr elə deyir. Deyir ki, ya Rabbi, mən sənə necə şükr edim ki, mənim şükr etməyim özü nemətdir. Yəni demək istəyir ki, mən şükrü ödəyə bilmərəm. Çünki mənim şükr etməyim özü nemətdir. Əgər şükr etdimsə, bu nemətdir. Nemətdirsə, başqa bir şükrə ehtiyacı var. Ha, yenə şükr elədim. Yenə nemətdir. Yenə başqa şükrə ehtiyac var. Yenə şükr etməliyəm, yəni məndən şükrü tələb edir. Yenə etdim. Nə oldu yenə? Yenə nemət oldu. Yəni bu cür mən qurtara bilmərəm. Yəni bunu etiraf elədiyi üçün Allah Teala nə adlandırdı? Şükr edən bəndə adlandı. Ona görə bəzən insan o qəlbində olan o etiraflara görə daha böyük dərəcələri qazanması səbəb olur. Ola bilər bəzən yəni insan ola bilsin ki, dağlar qədər əməli var. Həqiqətən səhərdən axşama qədər çalışır. İbadət, əməl, zikir, dua. Amma sonra ona elə gəlir ki, artıq şükrünü verir bütün əməllərin. Bütün nemətlərin şükrünü verir. Yəni artıq elə ki, o heç nə etməmişdir. Amma insan da var ki, əksinə, nə qədər əməl etsə də özünə heç bir dəyər sahibi hiss eləmir. Bununla kifayətlənir. Allah Teala iştifanlarına etsin. Allah Teala hər biriniz xeyrə müvəffəq eləsin. Və Allah Teala qardaşımızın da evliliyini xeyirli, bərəkətli etsin. Amin. Allah Teala bu evliliyi Allahın razılığına aparan bir yol etsin. Amin. Bu evlilikdə nə kimi xeyirlər varsa Allah Teala hamısını qardaşımız üçün yazsın. Amin. Və həmçinin Allah Teala istəyirik. Allah Teala qardaşımıza Allahı sevən və Allaha itaətdə böyüyən zürriyyət bəxş eləsin. Amin.